Bugün Fransa senatında kabul edilmiş karar Fransa hükümeti için ne de Azerbaycan hükümeti için hiçbir hukuki öhdəli yaratmır. Bu tövsiyə xarakterli karardı ve Fransa hükümetine təqdim olunacak. Daha sonra ise Fransa hükümeti kararla bağlı öz mövqeyini izah edecek ve inanırıq ki Fransa hükümeti bu kararla razılaşmayacak. Bunu Real açıklamasında milletvekili Cavanşir Feyziyev bildirib. Çünkü əks təqdirdə Fransa dövlət olarak beynəlxalq hüquq normalarına hörmət etmədiyini göstərmiş olacaq. Fransa Azərbaycanın ərazi bütövlüyünə və özünün beynəlxalq birlik qarşısında üzərinə götürdükləri öhdəliklərə əməl etmədiyini sübut etmiş olacaq. Elə hesab edirəm ki, Fransa dövləti bu addımlara getməyəcək. Bütün bunlarla yanaşı onu qeyd etmək istəyirəm ki, bugün Fransa senatında çıxış edən 12 senator Fransa'da çoxdan köç salmış erməni lobbisinin təsiri və xüsusilə maliyyə təzyiqi altında yaşayan və çalışan senatorlardır. Onların bir çoxu dəfələrlə Azərbaycanın işğal olunmuş ərazilərinə səfərlər ediblər və Fransa'da yerləşən erməni lobbisinin təhriki və təsiri altında bütün son illər boyu Azərbaycana qarşı düşmən mövqeyi sərgiləmişdilər. Bütün bunlara baxmayaraq Fransa cəmiyyətində Azərbaycan haqqında həqiqətlər kifayət qədər geniş yayılıb və sadə fransızlardan tutmuş fransız ziyalılarına qədər Azərbaycanın mövqeyini dəstəkləyənlər var və onların sayı getdikcə çoxalır. Fransa mətbuatında və hətta Fransa televiziya kanallarında Azərbaycanın mövqeyini düzgün tərəfdən işıqlandıran verilişlər də efirə gedir. Və Fransa hökumətinin bu məsələ ilə bağlı hansı mövqeyi tutmasından asılı olmayaraq Azərbaycan öz ərazi bütövlüyünü təmin edib və bundan sonra hər hansı bir dövlətin qəbul edəcəyi qərar Azərbaycan ordusunun nailiyyətlərinə və Azərbaycanın ərazi bütövlüyünə, beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığına heç bir xələl gətirə bilməz.